Özüm heç kimi yaxına qoymaq istəmirəm. Niyə səbəb? Səbəb odur ki, insanlar biraz şeydir. Aladılar bir-birini. Bir-birinə istifadə edirlər. Həm də çox əllərdən istifadə edirlər. Şahid Süleymanov tək yaşayır. Deyir ki, anatası vəfat edib. Belində olan ağrılardan sonra bir səhər yuxudan oyanıb ki, ayaqları işləmir. Həkimlər ona Türkiyədə ediləcək əməliyyatla sağlamlığına qovuşa biləcəyini bildiriblər. Vətəndaş aidiyyatı qurumlara müraciətlər etsə də cavabsız qaldığını deyir və Azərbaycan xalqından yardım istəyir. '88'de qaçqın düşmüşəm. Gəzirdim də, sərbəst gəzirdim. Belimdə bir dən tutum oldu. Səhər-səhər durdum ki, gəldim evə, əl üzümü yudum. İşdən gəldim, əl üzümü yudum, namazımı qıldım, elə şey elədim, uzandım. Yatdım, səhər-səhər durdum ki, işə gedim, əxlaq tutuldu. Sərbəst gəzirdim 2016-ya kimi. 2016-da belim tutanda getdim həkimə müraciət elədim. Həkim mənə dedi ki, sənin belində əməliyyatı deyil, heç nə yoxdur, müalicəlikdir. Mən də 2017-yə kimi getdim, müalicə olundum hər yerdə. Və sonra beynimdə sümük çartlaması var idi. Onu mənə demədilər həkimlər. Ondan sonra mənə dedilər ki, sən də Türkiyədə əməliyyat çıxdı ona görə. Mən də sənətən hamısını göndərdim Türkiyə. Türkiyədən mənə cavab gəldi ki, sən də əməliyyat çıxdı. Və ayağa qaldırıq səni. Sərbəst gəzəcəksən. 2017-də ayağa qalxdım ki, işə gedəm, gördüm ki, ayaq qalxmadı. Beldə sümük sıxıb var siniri, ona görə. Beldə sümük sıxıbdı. Mən də 2017-dən əl arabasındayım. Dövlət qurumlarına, Milli Məclisə, Nazirlər Kabinetinə, Prezident Aparatına, Heydər Əliyev Fonduna 2017-dən 2022-yə kimi müraciət eləmişəm, heç kimdə kömək eləməyibdir. İcbari tibbi sığortanın rəhbəri Zahar Əliyevə, Nigar Bayramovada müraciət eləmişəm 2017-dən, 2016-ya, 2020-yə kimi onlar da cavabsız qoyublar. Hamısı da cavabsız qoyublar mənə müraciətlərimi. Yazılı sürətə müraciət eləmişəm, hamısı da cavabsız qoyublar. Ombudsmana da müraciət eləmişəm. Cavabsız qoyublar hamısında. Heç kimdə köməklik eləməyibdir. Tək yaşayıram. Ana da rəhmətə gedib, qardaş da, bacı da. Qardaş, ata da rəhmətə gedibdir. Mənim özüm tək yaşayıram. Hamısını özüm eləyirəm. Hamısını özüm eləyirəm, əl arabasında. Bax, atıram paltar, yan maşını özüm. Özüm heç kimi yaxına qoymaq istəmirəm. Niyə səbəb? Səbəb odur ki, insanlar biraz şeydir. Aladırlar bir-birini. Bir-birindən istifadə edirlər. Həm də çox əllərdən istifadə edirlər. Heydər Əliyev fonduna müraciət eləmişəm, baxmayıblar. Milli Məclisə müraciət eləmişəm, baxmayıblar. Nazirlər kabinetini baxmayıblar, ombudsmanı baxmayıbdır. Mən də Azərbaycan xalqı imkanı şəxslərdən xahiş edəm ki, mənim əməliyyatıma kömək eləsinlər.